Cədvələ əsasən karbon atomlarının rabitələrin yaranmasına iştirak edən elektronların sayı, polyar kovalent rabitələrin sayı, rabitələrin yaranmasına iştirak edən qeyri-hibrid orbitalların sayını müəyyən etməliyik və buna əsasən cavab olaraq x-i və z-y fərqini hesablamalıyıq. İlk olaraq maddənin formulunu qeyd eləyək. CH2, CH, C, CH. Deməli, ilk olaraq x-i müəyyən eləyək. Rabitənin yaranmasına iştirak edən elektronların sayı. Karbonun valentliyi üzvü birləşmələrdə 4-dür. Yəni, hər karbondan 4 valent elektron iştirak eləyir. Deməli, x-in qiyməti olacaq 16. İkinci y-i müəyyən eləyək. Polyar kovalent rabitələrin sayı. Polyar kovalent rabitə elektron mənfiliyi müxtəlif olan atomlar arasında yaranır. Deməli, söhbət karbondan hidrogenə olan rabitələrdən gedir. O da hidrogenlərin sayı qədər olmuş olacaq. Yəni, y-in qiyməti olacaq 4. Və sonuncu Z, rabitənin yaranmasına iştirak edən qeyri-hibrid orbitalların sayı. Burada karbon ya da hidrogen qeyd olunmadığına görə, deməli, ümumi şəkildədir. Deməli, karbonun elektron formulunu qeyd eləsək, son hissəsini 2s1, 2p3, deməli, həyəcanlanmış halda elektron formulu bu şəkildə olur. Və 2 qat rabitəyə birləşən karbonların hibridləşməsi sp2, 3 qat rabitəyə birləşən karbonlarla hibridləşməsi sp olur. Deməli, sp2 hibridləşmədə hibridləşməyən bir elektron qalır. Deməli, bizdə hər karbondan olacaq bir dənə. sp hibridləşmədə 1s, 1p olduğunda 2 hibridləşməyən elektron qalır. Deməli, sp vəziyyətində hər karbondan 2 dənə hibridləşməmiş elektron olur. Və hidrogenlər. Hidrogenin 1 elektronu olur. Deməli, 2 hidrogen olanda 2 hibridləşməyən, 1 hidrogen olanda da 1 hibridləşməyən elektron olmuş olacaq. Deməli, cəmisi 3, 2, 5, bu da 2, 7, bu da 3, 10. Deməli, Z-in də qiyməti olacaq 10. Deməli, bizdən soruşulan x oldu 16 və Z minus y də 10 minus 4 olacaq 6.